Medyada məlumat yayılırdı, hətta mənə Gürcüstəndən bu məlumatı verdilər. Azərbaycan Ermənistana neft satırdı. Gürcüstən üzərində satırdı və Azərbaycan neft kəmərləri Gürcüstəna gedir. Tiflis yaxınlığından o borulardan sonra dəyişdirilib Ermənistana aparılırdı, satılırdı. Bu nə qədər doğru ola bilər? Bilgili adamsız nə qədər doğrudur? Doğru. Mən bilirəm ki, mən bunu sözlər nə dərəcədə doğru olub olmasını deyə bilmərəm, amma mən onu bilirəm ki, Gürcüstana verilən neftin, qazın Ermənistana, Gürcüstan vasitəsilə satılması istisna deyil. Mən hətta onu bilirəm ki, 94-cü ildə, 1994-cü ildə müharibə təzəcə bitmişdi. Həmin o AMON deyilən münaqişənin xüsusi təyinatlı polis dəstəsi ilə hakimiyyətin müşəsinin səbəbi Gürcüstan üzərindən Ermənistana daşınan neft məhsulları idi. Yəni, münaqişə bilavasitə oradan başladı. Qazaqda həmin o vagonları AMON saxlamışdı, o eşalonları saxlamışdı. Bax, o münaqişə oradan başlamışdı. Bunu mən dəqiq bilirəm. Yəni, vagonlar vasitəsilə Gürcüstana Ermənistana daşınırdı. Heydər Əliyevin hakimiyyəti dövrüydü. Bəli, bəli, əlbəttə. 94-cü il. 94-95-də o artıq partladı da, aprelində, mart ayında. Yəni, AMON Ermənistandan neft daşınmasını, Azərbaycan neftinin daşınmasını etiraz etdi Heydər Əliyevə qarşı. Sonra... Təbii, orada bir çox ziddiyyətlər var idi. Orada münaqişə yaradan başqa səbəblər də var idi. Amma yəni birbaşa o prosesin, münaqişənin açıq müstəviyə keçməsi bundan başlamışdı. Aydın. Yəqin ki, sonradan yenidən davam edib. Şübhəsiz. Mən buna zərrə qədər şübhəm yoxdur. Və bütün bu hoqqabazlıqlar, Ermənistanı gəcrid eləmək filan, əgər həqiqətən Ermənistan real olaraq təcrid olunmuş olsaydı bu dövrdə, bütün bu arxada qalan 27 ildə Ermənistan adlı dövlət çoxdan yox idi. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.